Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, efirdə biznes xəbərləridir. Azərbaycanın ilk hissə ödənişli kredit kartı Bolkart bugün nə az nə çox düz 5 yaşını qeyd edir. Bu münasibətlə bank öz müştərilərinə bir sıra sürprizlər edib. Düz 5 il əvvəl ölkəmizin bank sektorunda sözün əsl mənasında böyük inqilab baş verdi. İlk dəfə olaraq Azərbaycan müştərisi hissə ödənişli kredit kartı Banko Bakunun Bolkart məhsulu ilə tanış oldu. Dünya təcrübəsini Azərbaycana ilk dəfə gətirməklə alış-veriş sevərlərə yeni imkanlar təqdim edən Bolkart bugün artıq 5 yaşını qeyd edir. Bu 5 il ərzində Bolkart daim yeniləndi, xidmət dairəsini genişləndirdi, istifadəçilərinə bol-bol üstünlüklər qazandırdı. Uşaqdan tutmuş böyüyə qədər hər kəsin sevimlisinə çevrildi. Bugün də 5 yaşında onu seçənləri sürpriz dolu kampaniyalar və hədiyələrlə sevindirmək niyyətindədir. Banko Baku ailəsi olaraq bugün bizim üçün həm sevincli, eyni zamanda gurur verici bir gündür. Sevinirik ki, 100 minlərlə müştərinin seçdiyi, sevdiyi Bolkartımız bugün 5 yaşına qeyd edir. Gururluyuq ona görə ki, Azərbaycanın hissə ödənişləri kartları içərisində Bolkartımız ilk bazara təqdim olundu və səlifə adını layiqincə, yəni ki, saxlamaqdadır. Bankın müştərilərini sürprizlər gözləyir. Bizə bu sevinci, bu gururu yaşadan dəyərli müştərilərimizə Banko Baku ailəsi adından dərin təşəkkürümüzü bildiririk və onlarsız bu sevinç sözsüz ki, bu qədər möhtəşəm olmazdır. Qeyd edim ki, bu kartımızın 5 yaşı ilə əlaqədar biz müştərilərimizi sevindirəcəyik müxtəlif kampaniyalarla, sürprizlərlə və lotereyla. Məhz buna görə müştərilərimizə səslənirəm. Dəyərli müştərilər, bizi izləyən çox gözəl kampaniyalar, hədiyyələr olacaq. Banko Baku bugün həm də 5 il əvvəl Bolkart əldə etmiş 5 müştərisi ilə görüşdü. 5 il ərzində göstərdikləri sadiqliyə görə onlara təşəkkür etdi və hədiyələr verdi. Artıq 8 ilə yaxındır Banko Bakunun müştərisiyəm və 5 ildir Bolkartdan istifadə edirəm. Bir çox yerlərdə, yəni Bolkart keçərli olduğuna görə Bolkartdan istifadə edirəm və Bolkartdan istifadə elədiyimə görə çox məmnunam. Bu 5 il ərzində alış-verişimin 50%-dən çoxsunu Bolkartdan elədim. Bolkartın 5 yaşı münasibəti ilə keçiriləcək lotereya və kampaniyalar haqqında məlumatlarla Banko Bakunun və Bolkartın rəsmi Facebook səhifəsindən və internet ünvanlarından tanış ola bilərsiniz. Və salam, hörmətli tamaşaçılar. Bugünə olan biznes xəbərlərini diqqətinizə çatdırdıq. Yenidən görüşmək ümidi ilə gecəniz xeyrə qalsın.